Azərbaycan Respublikasının Rusiya sülh məramlılarının müvəqqəti dislokasiya olunduğu ərazilərində qanunsuz erməni silahlı birləşmələrinin törətdikləri və insanların həlak olması ilə nəticələnmiş çoxsaylı terror aktları ilə əlaqədar Dövlət Təhlükəsizliyi Xidmətində ibtidai istintaq davam etdirilir. Bu barədə Dövlət Təhlükəsizliyi Xidməti məlumat yayıb. Məlumata görə əldə olunmuş sübutlar əsasında Ermənistan Respublikasının vətəndaşı 1971-ci il təvəllüdlü David Azati Manukyan tərəfindən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 214.2.1, 214.2.2, 214.2.3 mütəşəkkil dəstə tərəfindən təkrar terrorçuluq, 228.3 qanunsuz olaraq odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə etmə, saxlama və daşıma, 279.3 qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələr və qruplar yaratma və 318.1-ci Azərbaycan Respublikasının dövlət sərhədini qanunsuz olaraq keçmə maddələrində ehtiva olunan cinayət məməllərinin törədilməsinə əsaslı şübhələr müəyyən edilib.